Herkese selam dostlar. Dim test topasından devam edildiği Devlet Kulu diye ki üçün. 60. sulara da gelmiştik. 61. Diğerlerine farklanan varyantı seç. Adeta bu farklanan varyant tip sorularda varyanttaki figür diye ki 90 derece, 360 derece veya da 180 derece herhangi bir derece altında fırladılır. Varyantlarda. Bir figür diye ki 4 tane varyantladı ve farklı bir figür var orada. Şimdi bakırıq məsələn A variantı. A variantını deyək ki sadə qəlb əksi istiqamında fırlatsaz, görərsiniz ki həqiqətən də D variantı alınacaq. Yəni bunu bu hissəsi gəlib çıxacaq bura və bu düz olan hissə də gəlib çıxacaq bura. Tam-tamına D variantı nə olacaq? Deməli bu A ilə D eyni figürdür ki, bunu sola çevirib almaq olur D-ni. Deməli A ilə D cavab deyil. Başqa cür yəni A variantı. A variantını bu dəfə sağa çevirsəz, görərsiniz ki, bu hissə qalib çıxacaq bura və belə bir şey alınacaq. Bu da ardadır B variantı. Deməli A-dan B-ni də almaq olursa, bunlar eyni figürdür. Və B-ni də sağ dəqiqə bir istiqamında bir dənə fırlatsa, qalib çıxacaq bura və belə bir şey alınacaq. Yəni C variantı kimi. Yəni bu da o həmin eyni figürdür. Qaldı nə A, B, C, D getdisə, qaldı bir dənə Y variantı. Y düzgün cavabdır. Bunlardan fərqlənir. Digər sual. Deyir, məntiqi ardıcalığı pozan figuru müəyyən et. Birdən ikiyə nə baş verib görək? Birdən üçə baş verib bəlkə. Birdən üçə getmək üçün 3 bucaq 1-dən 3-ə getmək üçün 3 bucaq aşağı gəlsə sağ dəqiqə əks istiqamətində. Başqa cür necə yanaşmaq olar buna? Üç bucaqlar buradadır, olub burada. Birdən ikiyə geliş olubsa, bu necə ola bilər? Ancaq bura gəlibsə bu belə ola bilərdi. Sağ dəqiqə bir əksi istiqamətində və yaxud da sağ dəqiqə bir istiqamətində iki addım, ikinci addımda gəlib düşüb bura. Sonra bir, ikinci addımda burada olmalı idi. Yəni burada olmalı idi. Onda belə çıxır ki qoy qalsın. Başqa burada bu üç bucaqlarla birdən ikiyə gediş oldu. Romblar yer dəyişib gördüyümüz kimi. Yer dəyişib. Başqa. Başqa da bir şey hələ ki burada mən görmədim. Başqa. Üç bucaq. Üç bucaq buradadır. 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 Üç bucaqlarla romblar yer dəyişib, digərləri qalıb yerində. Gördüyümüz kimi digərləri qalıb yerində. Və yenə üç bucaqla romb əksinə yer dəyişib burada.
Aha. Onda belə çıxır ki, onda belə çıxır ki, üç bucaqlarla romblar yerdə eşib, xəttlərə dəyməyib, xəttlər qalıb yerində, birdən ikiyə gedib. Amma ikidən üçə gedəndə nəzə pozulma baş verib. İkidən üçə gedəndə üç bucaq burada olmalı idi. Yəni belə olmalı idi. Üç bucaq burada. Romb burada. Yer dəyişidi. Və xəttlər yer dəyişməli idi. Xəttlər yer dəyişməli idi. Onda belə çıxır ki, bu düz xətt belədirsə, sətir kimi, sətir formasındadırsa belə olmalı idi. Yəni birdən, ikidən yeri dördə və dörddən beşə getdiyi artıq xəttlər yer dəyişəcək. Yəni olacaq sətir formalı. Bu düz sətir formalı deyil, bu da olacaq sütun formalı xəttlər diye düşündüm mən bu sualda. Siz rəy bölümündə bilirsiniz. Mən burada düşündüm ki, ancaq belə ola bilər. Yəni bunlar yer dəyişsin, sonra xəttlər növbəliyinə yer dəyişsin. Yəni belə çıxır ki, onda 3 poz bu qaydanı. Cavab variantı da A verib. Mən belə düşündüm. 63 açıq sualdır. Hesab əməlinə aid bir sualdır. Demək, hər bir hərf fərqli rəqəmi göstərir. Kılımını toplayıb bura 3 yazıbsa aşağı. Bu 13, 23 falan olar. Görürəm ki, burada 10'luq var. Deməli 13'dür. Yəni bu 3'ünün cəmi 13'dür. 13'dür. Bir yadda. İndi bu da eyni hərflərdir. 13 o da bir yadda. 14. Gəldi düşdü K'ya nə? 4. Deməli K'nın qiyməti nə imiş? 4 imiş. 64. Bu da hesaba mənə aid bir sualdır. A da 9'dan böyük şərti verib. B də 9'dan böyük şərti verib. Baxaq. Deyir A üstə gəl B'ni tap. Deməli A biz bilirik ki buradan birincidən A bərabərdir. B vurulsun 4. Yəni 4B. Üstə gəlsin qalıq. Üstə gəlsin 6. Mən bunu A'nın bu qiymətini nəzərə alacağım burada. Onda belə çıxır ki belə bir şey olacaq. A üstə gəlsin. Daha doğrusu A yox. 4B. 4B üstə gəlsin 6 A'nın yerinə qoydum. Və üstə gəlsin 124 var. Üstə gəlsin 124. Və bu da bərabər olmalıdır. Bərabərdir. 17B'yə. Bərabər burada yazdım. 17B'yə. Bax bu B vurulsun 17. Üstə gəlsin qalıq 0 olduğu üçün elə 17B. 17B'yə. Mən də bu 4B'ni buradan silirəm. 17B'dən 4B çıxanda səndə qalır 13 dənə B. 13 dənə B. Bərabərdir. Bu 6 ilə də bu 124 toplanır. Eləsən də 130. Gördüyümüz kimi 13-ə də ixtisardan sonra B bərabərdir 10 aldıq. B-ni 10 aldıq. Buradan istəyirik ki 10 üstə gəlsin. A-nın qiyməti. A-nın qiyməti deməli nə imiş? 4 B üstə gəl 6 deyilmiş. Burada 10 qoysam 4 vur 10. 40 üstün 6 yəni 46. Bu da A-nın qiyməti. A-nın qiyməti də 46. 46 10. Sənin neçə verir cəmi? 56. Deməli bu 64-də açıq sualın cavabı 56 imiş. 65. Demək burada vurma zamanı, vurma sualıdır. Vurma zamanı bu D 2 imiş ki, gəlib aşağı 2 düşüb. Deməli D-nin yerinə birbaşa 2 yaza bilərik. Yəni bütün harda D var, 2 yazdıq. D-nin yerinə 2 yazdıqdan sonra mən də görürəm ki, baxın üstə gəlmə yerində C ilə 2-ni toplayıb 7 yazıb. Amma buradan 17-nin bir yaddasından sonra. Onda belə çıxır ki C-nin yerinə C-nin üstünə 1 gəlib, 2 gəlib, altdakı 2. 7 yazıb bura. Onda belə çıxır ki C-nin üstünə 3 gəlib. Onda C 4. 4 ilə 2 6 eləyib, bir yaddadan sonra 7 eləyib. Aha. Bütün C-lərin yerinə 4 yazdım. Məndə artıq burada nə oldu? E-ni 4-ə vurub axırı 2 eləyib. Bu səndə E-3 ola bilər ya da 8 ola bilər. Sən də görürsən ki 8 olsa böyük rəqəmli alınacaq. Mənim ədədim 492-dir. Baxın, C-ni 4 tapdım. 9 burada var, 2 də bu 4. Deməli bu elə 3 imiş. 3 olsa artıq vəssalam da. Sən C-ni buradan 4 bilirsən. D-ni 2 bilirsən. Y-nə dedin ki 3-dür. Və A-na B qalır. Onu da bir sənə 492-ni 3-ə böl. Sən birbaşa bu A, B, C ədədini al. 492-ni 3-ə böl. Sən də eləyəcək deməli 15. Daha doğrusu
Süt 4'a 1 dənə, 19'da deməli 6 dənə və salam. 164 ədəd aldın. Onu da bilirsən ki A1'dir, B6'dır. A1'dir, B6'dır. Sənə istəyir bu ifadənin qiymətini tapmaq. Deməli səndə burada 1, 6, 4 eləyəcək. Səndə 11 sıxılsın, 2 vurulsun, 3 var burada vurmadı. 6, bu da səndə eləyəcək 5. Yəni açıq sualın cavabı 5'dir. 66. Deməli burada 3 dənə M-in cəmi üstünə 8 gəlib axırı 0 eləyib. Bu ancaq 10 ola bilməz, məlum məsələ. Çünki 2-ni sən 3 dənə M şəklində bölənməzsən. Çünki 8-in üstünə 2 gəlir axırı 0 eləyir. 20 düşünsək. Düşünsək ki 3 dənə M üstə gəlir 8 20-dirsə, axırı 0-dır da 20-nin də. Onda belə çıxır ki 20-dən 8 çıxanda 12, yəni 3 dənə M-in cəmi 12 olması üçün M-lər artıq 4 olacaq. M-lər 4 olduqdan sonra yoxlayaq. Bax, 4 ile 8, 12, o da 8, 20, 2 yatda. 2 yattadan sonra bu 5'e çevrilib. 3 tane el üstüne gelsin, 3 tane el üstüne gelsin, 4, bir de 5'e çevrilib. 2 yattadan sonra. Onda belə çıxır ki, bu 2 yattadan əvvəl 3 imiş axırı. 2 yatda gəlib 5 eləyib. Onda belə çıxır ki, bu 13 olsa, tutaq ki, 3 tane el üstüne gelsin, 4, 13 olubsa, onda belə çıxır ki, el 3 imiş ki, 3 vur 3, 9 eləyib, üstüne 4 gəlib. Deməli, eller de 3 imiş. Eller de 3 imiş. Artık burada sende 15 elədi bir yatta. Bir yattadan sonra eğer 3 tane K üstüne gel 3 o da bir yatta 7 eləyibsə K burada ancaq 1 ola bilər de. K burada 1 olsa 6 o burada bir yatta 7'ye çevrildi. Və salam. K 1 elde dediği ki 3, 1 üstüne gel 3 sənə verəcək açıq sualın cavabını 4. 67. sual. Burada yenə bayaqki kimi vurma qaydasıdır. C burada 5 imiş ki, C-lər 5 imiş ki. Aşağı 5 düşüb. Yəni bu aşağı gəlib bura 5 düşüb. Onda bütün yerlər C-lərin yenə 5 yazdıq. Və buradan bilirik ki 5 vur 3 sənə demək 5 vur 3 15 eləyir. Yəni bu 5-i bu 3-ə vuranda 15 eləyir. Axı 5 vur 5 25 2 yatda var. 15 o da 2 yatda 17. Yəni B-lər 7-dir. Bütün B-lərin yeni 7 yazdıq. B-lər 7-dirsə sən də götür bu 470-i. Yox, 470-ə dəymə bir dəqiqə. B-lər 7-dir. B-lər 7-dirsə sən də artıq burada ancaq A'nın yeni 2 qalacaq da. A'nın yeni 2 qalsa 5-i 2-yə vurmalı lazımdır. 10 neçə almalı lazımdır? 11. Vəssalam. A'nı soruşur. A'nın qiyməti 2. 68. Üstə gəlmə əməliyyatıdır. Deməli M, L bir də 7 alınıb axırı. Deməli bu M ilə L-in cəmi 10 eləyib ki, axırı 0 olan bir şey. 10 eləyib ki, 7 düşüb elə 0-dan toplanıb aşağı. Onda belə çıxır ki, M ilə L-in cəmi 10'dur. Baxın, belə bu hissədə M ilə L-in cəmini 10 yazırıq. 10 yazdıq. 10 yazdıq bir yatda. İndi bu L, K'nın cəmi, o da bir yatda, bir də 4. 6 eləyibsə, deməli L ilə K'nın cəmi, L ilə K'nın cəmi, L ilə K'nın cəmi bərabərdir nəyə? 1-ə. Çünki 4, o da 1 yatda gəlib bura, 5 eləyib. 500 sənə gəldi axır 6, 1. 1 də ola bilməz, deməli bu 11-imiş məcbur. 11 və 1 yatda. K ilə M-in cəmi, K ilə M-in cəmi, K ilə M-in cəmi bərabərdir. Bir də 3, 3, bir də 1 yatda 4, 11 eləyib. Yəni onda belə çıxır K ilə M-in cəmi 7. İndi bunları da sistem təhlili kimi 6-6 toplasaq. L plus M, üstə gəlsin bu K, bu K. 2K bərabər səndə 11 ilə 7 toplanır 18-ə. Onda belə çıxır ki, L ilə M-in cəmini sən axı bilirdin əvvəldən 10-dur. Elə onu da yazmışıq. Onun üstünə 2K gəlib 18 alıbsa, K deməli burada 4, 2, 2-nin 4-ə vurub 8 oldu, 10, 18 ilib. K 4, K-nı da 4 tapdın. Və salam 4, burada 10-da axı 14, açıq sualın cavabı 14. 69. Demək, neyini burada? 2 tane B'si. 2 tane B'si'nin axırı 4'sə bu herhalde 4 deyil. 14 olsa deməli B'si'lerin biri 7'dir.
7-7 14 olub. Deməli elə belə çıxır ki D1-dir. D1 olsa, D1 olsa. Bura 10-dur. Yəni onda belə çıxır ki A ilə B-nin cəmi 5-dir ki A ilə B-lərin cəmi 5-dir ki 5 ilə 5 10 eləyib. Aha. Onda belə çıxır ki mən burada belə bir şey yazıram. A üstdən gəlsin B bərabərdir 5-ə və buradan B üstdən gəlsin C bərabərdir 7-yə. Götürürəm ikincidən birincini çıxıram. İkinci tənliyidən birinci tənliyi çıxıram. Məndə artıq orada B-lər gedir. C çıxılsın A bərabərdir 7-dən 5 çıxanda sən deyir ki məndə nə istəyir? C çıxılsın A-nı. Deməli cavab nədir? 2. Digər 70-ci sual. Qapı açar musiqi. Deməli qapını açan açırsan musiqi də deyək ki musiqi də açar olur. Yəni necə? Not mənasında da, yəni ki musiqi açarı, bu da qapının açarı. İndi təzyiq. Meyvə nə verir? Bar verir. Təzyiqdə bar var. Ona görə səndə burada cavab B variantıdır. Yəni başqaları onsuz da düzgün gəlmir. Variantlara diqqətlə baxsaz, meyvənin məsələn qüvvətlə nə işi var? Qanla nə işi var? Güclə nə işi var? Hava ilə nə işi var? Meyvə ancaq bar verə bilir. Oradan tapa bilərsiniz. Burada isə biraz tələbələrin incidən məqamdır. Çünki maksimum görəndə elə bil ki, vahiməli düşürlər çoxu. Qorxulu bir şey yoxdur əslində məncə. Deməli, K ilə L toplayıb, T yazıb aşağı. Və V ilə T-nə toplayıb, aşağı T yazıb. Şərtdəki fərqli rəqəmlərdir. Aha. V ilə T-nin maksimum qiymətini soruşur. V ilə T-nin maksimum qiyməti o vaxt ola bilər ki, bunun ikisi də böyük olsun. Yəni, V də böyük olsun, T də böyük olsun. İndi burada nə edə bilərik? Əgər burada düşünsək ki, T9-dur, görək ki, T9-dur, böyük olsun da. T9-dursa, səndə burada artıq bu da T9 olacaq, bu da 9 olacaq. Bu isə mümkün deyil. Çünki sən son olaraq 9-la nəyi toplayanda 7 eləməlidir. O da mümkün deyil. Deməli, onda belə çıxır ki, T burada 9, heç 8 də deyil, heç belə 7 də deyil. Çünki 7-dən 0-ı toplamasın, hələ oradan da belki bir yadda gəlib. 6 olsa K1 olacaq. T6 olsa K1 olacaq. Onda belə çıxır ki, məcbur L-də 5 olacaq. Yəni, hələlik T6-dır. Bu biraz araşdırma yolundan, çünki heç nə bilinmir burada. T6 olsa K1-dir. Aha. T6 olsa, əgər bura 6 düşübsə, V-də məcbur burada nə olacaq? Məcbur 0 olacaq. İndi başqa bəlkə qiyməti var bunun. T-dən bəlkə 5 qiymətində bəlkə böyüyəcək. T5 olsa, T-lərə 5 yazdım. T-lərə 5 yazdıqdan sonra K burada deyək ki, 1 yadda veribsə, K burada 1 olsa, L 4 olsa. Çünki 6 eləsin, 1 yadda versin də. V böyüsün oradan. V böyüməsi üçün səndə artıq orada başqa variant yoxdur. V ancaq 0 olacaq orada. Aha. Onda belə çıxır ki, sən də burada. T-yə bir 4 qiyməti də verək. T-yə 4 verirsək. 4 verirsək. Məcbur burada V 0 olacaq məncə. Çünki V 0 olduqda, T-6 olduqda bu K1, K1, L5, 6 eləyir, 6 eləyir, 6. O da bir yadda et. Məncə burada 0, 6. Və bunun cavabı da eləyəcək bizdən isə 6. Məncə, 71-ci sualda. Çünki başqa variantlarda ancaq səndə orada T-nin üstündə V gələndə T eləyibsə ancaq V 0. Deyək ki, qəbul elədim mən. 72. Aşağıda, deməli cümləsində V-nin fikri aşağıdakı hansı düzgündür? 10-cu əsrdə Avropada istifadə edilən kitab cildləmə sənəti Asiyadakından tamamilə fərqli idi. Asiyadakından tamamilə fərqli idi. 10-cu. Deməli, 10-cu əsrdə cildləmədə ən az 2 fərqli üsuldan istifadə edilirdi. Bəli, çünki 10-cu əsrdə Avropadakı cildləmə, kitab cildləmə sənəti var idi. Bir də Asiyadakı var idi. Ən azı 2 yerdə var idi. Avropa və Asiya. Onda belə çıxır ki, 10-cu əsrdə cildləmə ən azı 2 fərqli üsuldan istifadə edilirdi. B variantı düzgün cavabdır. Deyir, zəfərlərin atası çox olar, müvəffəqiyyətsizliklər həmişə yetim qalar. Zəfərlərin atası çox olar, müvəffəqiyyətsizliklər həmişə yetim qalar. Nə demək istəyir? İnsanların uğuru özünküləşdirdikləri
Uğursuzlukları ise kabul etmeme meyilli olduqlarını. Bəli, insanların uğuru özüncüləşdirdiklərini, yəni zəfərlərin atası çox olar. Yəni ki, insanlar, belə deyək də, zəfərləri daha çox özüncüləşdirir, yəni ki, uğuru daha çox gözə çarpdırır deyək ki, insanlara. Uğursuzluqlar isə qəbul etməyə meyilli olurlar. Yəni ki, müvəqqəti boynuna almırlar. Kimsə, məsəl üçün, uduzdursa da boynuna almır ki, burada, məsəl bu işdə uğursuzluq nəticə əldə eləyib. Ona görə özlərinə qəbul eləmirlər, yəni qəbul etməyə meyilli olmurlar. B variantı izah edib bizi. Bizə. Deməli, bizə deyir ki, bu fiquru, birinci fiquru 90 dərəcə saat əqrəbi istiqamətə çevir və alınan fiquru 360 dərəcə saat əqrəbi istiqamətində çevir. 360 dərəcə ümumiyyətlə fiqurun özünə qayıtma deməkdir. Çünki 90, 180, 270, 360 özünə qayıtdı. Deməli, bu elə belə çıxır ki, bunu saat əqrəbi əksi istiqamətində 90 dərəcə çevir və salam, 360 dərəcə çevirməklə özünü saxla deməkdir. Yəni, bunun bir önəmi yoxdur burada. Onda 90 dərəcə saat əqrəbi əksi istiqamətində bunu çevirsən, sən də burada, deməli, bu hissə olmalıdır. Baxın, burada olmalı idi. Və həmçinin 10, bu formada olmalıydı. Bax, C variantda bu hissəsi qaralı olmalıydı, ona görə səhvdir. Və burada olmalıydı, səhvdir. Və həmçinin A variantında burası qara olmalı idi, səhvdir. Səndə nə qaldı? Yəni, Y variantı düzgün cavabdır. Sinoptiklərin bildiyimiz ki, hava haqqında məlumat verir. Söylədiyi kimi, ötən gecə qar yağdı. Sinoptiklərin söylədiyi kimi, ötən gecə qar yağdı. Cümlə hansı mütləq düzgündür. Qarın yağması gözlənilən idi, bəli. D variantı. Qarın yağılması gözlənilən idi. Çünki sinoptiklər bizə artıq məlumat vermişdi. Deməli, artıq burada nə oldu? D variantı düzgündür. Açıq sualdır, 76. Fiqurun göstərilən istiqamətə fırladıqda hansı alınır? Hə, bu fiquru fırladıbsa, bilmir nə qədər fırladıb. 90 fırladıb, 180 fırladıb, 360 fırladıb, bilinmir. Ona görə biz burada mümkün variantları hamısını yazmalıyıq. Bizə də 5 dənə variant verib. Saat əqrəbi istiqamətində. Saat əqrəbi istiqamətində bunu fırlatsaq. Bir dəfə fırlatsaq, bizdə alınacaq, deməli, orada, yəni bir dəfə necə, 1.90 fırlatsaq, alınacaq bizdə birinci variant. Yəni, bir alına bilər. Sən artıq neynəməlisən? Sən artıq neynəməlisən? Sən artıq orada görürsən ki, sən bunu 360 dərəcə fırlatsan. Yəni, görürsən ki, hal-hazırda bu birinci, həmin eyni fiqurluğunla ikinci təşkil eləyir. Yəni, birinci fiqurun fırlatmadan variantı elə 2-də verilib. Yəni, bu belə çıxır ki, 360 dərəcə fırlatmış versiyası da bunun. Deməli, 2-də var. 3. 3-ü sən artıq orada fırlada bilmirsən. Çünki uyğunsuzluq var. 4. Fırlada bilmirsən 4-ü də. 5. 5-i necə fırladıb görəsən 5-i. 5-i isə bir dəfə fırladıb, birinci alıb. Birincini bir dəfə də fırladın. Bak, birinci fiqur var, işarələmişə, birinci düzdür. Onu bir dənə də fırladın. Onu bir dənə də fırladın, 5-ci alınacaq. Yəni, 3 dəfə fırladın. Yəni, 270 dərəcə fırladınmış, verilsə də 5-dədir. Sən də artıq burada nə oldu? 1 oldu, 2 oldu, 5 oldu. Yəni, açıq sual idi. 1, 2, 5. 77. Bizə kub verib. Verilmiş kub. Verilmiş fiqur. Aşağıdakı kubların aslının açılışı forması ola bilməz soruşur. Ola bilməz. Ola bilməz. Demək, açılış forması. Sən də burada qarşı yüzlərə görə baxsan, 1 ilə 5 nədir? Qarşı yüzlər. Bu, qonşu yüzlər ola bilməz. Deməli, 1 ola bilməz. 1 ilə 5 başqa yerdə varsa, onu da istəyək. Yoxdur. Ola bilməz, soruşur. Sən də burada 3 ilə 2 qarşı yüzlərdir. 3 ilə 2 əgər variantda varsa, seçməliyik. Yoxdur. Və 6 ilə 4. 6 ilə 4 səndə variantda varsa seçməliyik, yox da yoxdur. Qarşı yüzlərə görə birinci variant bir səhvdir, onu seçməliyik. Başqa burada nə tapa bilərik? Görürük ki, ikincini yoxdur, ikinci kubu bağlanışıdır. 5-in üstündə 3 deyir olsun. 5-in üstündə 3 olması üçün səndə 3 aşırdaq bu formada, bu formada və bu formada olmalıdır. Okeydir. Yağında 4 olmalıdır. Bəli, 4-ü olduğu kimi götürə bilərim, yazılarım. Deməli, 2 bizdə düzgün cavabdır, o bizə lazım deyil. 4-ün üstündə 3. Düzdür, elə burada görünür, baxın, 4-ün üstündə 3 və bir də onun sağında, 3 də düzgün cavabdır. 4-üncü, 2-nin üstündə 4 və
sağında 1. Bu da düzgün cavabdır. 4'ün üstündə 2. Dördün üstünde 2, sağında 5. O ancaq kitabı tərsinə baxsaz, sağına 5 gələcək bunun yanına. Okey olacaq, sağında 5 olacaq. Və dördün üstünde 2. Dördün üstünde 2. Səndə artıq sol yuxarıdan başlayacaq. Və səndə 5-ci də sol yuxarıdan başlayıb. 5 də düzdür, səhv etməmişsə. Burada ancaq 1 oldu. Hansı açı forması ola bilməz. Baxaq. Mən burada ancaq 1 tapdım. Yalnız 1. Bilmədim 77-də cavab nə verir. Mən yalnız 1 tapdım. 78. Açılış forması deyil soruşur yenə. Açılış forması deyil. Açılış forması deyilsə nağdına burada 2-dir biri. Niyə? 1, 2, 3, 4 tane kvadrat var. Ama bu yığıldığıda 1, 2, onun karşısındaki, bir de bunun karşısında, bir de oturacağı 5 tane olmalı. 5 kvadrat olmalı, 2'de 4 tane kvadrat verib. Bu 2'dir. Sonra sende artık orada 4 olacak. Niyə? Baxın, 4'ün demeli bu figuru aşırtsaq, bu formada olacaq. Vəssalam. Sən artıq bunu yığmaq üçün necə yığa biləcəksən ki sən bunu? Yəni oturacaq hissəsi bu olmalıdır ancaq. Bunu yığsan ancaq sən də burada başqa cür bunu kubu yığamayacaqsan. Daha doğrusu figuru. Figuru sən artıq yığamayacaqsan. Çünki sənin oturacağın artıq bu olacaq. Bunu tutaq ki buradan qatdaladın bu yüzünü. Bu yüzünü də qatdaladın. Artıq başqa nə edə bilərsən sən orada? Yaxşı, bu yüzünü də qatdalasan. Bəs bu yüz qalacaq qırağda. Bunu gəlib bir dənə də belə aşırdaq ama düz gəlməyəcək. Aşırsan düz gəlməyəcək. Səndə artıq 2 4 olacaq. Mən ancaq 2 4 tapdım burada da. Oldu səndə cavab nə? 2 4. 78 idi. 79. 79-da yenə bizə kubun açılışı verib. Kubun açılışı verib və deyir ki, kubun açılış forması uyğun gələn kubları müəyyən elə. Səndə burada artıq nə etməlisən? Birinci kubu yoxlayım görüm. Birinci kubun bağlanışı. Səndə burada deyək ki bunu aşırtsaq. Bunları aşırdaq bura gətirək. Bizə lazım olacaq yəqin ki. Aşırsaq yuxarısı qara olacaq. Yanı qara olacaq. Və bu tərəfi qara olacaq. Bu formada gəldi aşdı bura. İndi sən birinci kubu axtarırsansa, birinci babu kubu axtarırsansa. Bu kub bizdə bax buradır. Buradan baxıb. Daha doğrusu bir deyim. Buradakı kuba bu yüzdən baxıb. Ağın üstündə qara qalıb sol tərəfdə sağında bir olub. Deməli birinci kub bizim verilən cavabdır. Biri birdir. İkinci kub. İkinci kub deyir ağın üstündə ağ olsun. Ağın üstündə ağ olsun. Sağında ağa birləşik tərəfi qara olsun. O səndə nə ola bilər? O səndə belə ola bilər. Bax, bu üz ağ üzü gətir bura. Və buna tərsinə bax. Bax, buradan bax. Bu hissədən bax. Ağın üstündə ağ, sağında qara bilir. Deməli, səndə artıq 2 də ola bilər. 2 də həmin qobudandır. 3. Ağın üstündə qara olsun, sağında ağ olsun. Elə bax, belə baxdığımız, ən axırıncı baxdığımız var ha. Bax, bura. Buranın üstündə qara olan hissədir, sağ tərəfində də ağ olan hissədir. 3 də düzdür. 1, 2, 3. Sonra 4-cü. Zaten onun sizə variantlərə baxsanız diqqətlə. 1, 2, 3 variantı yoxdur. Biz 2, 3 düzdük bizdə. Onda belə çıxır ki, cavab eləyək hamısı olacaq. 4-ü yoxlayaq. Deyir ki, bax bu üzündə qara sağ olan üz tərəfdə olanda üstündə ağ olsun. O da səndə artıq qara sağ tərəfdə olanda üstündə ağ. Səndə artıq olacaq, baxın buradan baxanda, buradan baxanda, bu kub tərəfdən baxdıqda. Üstündə ağ, bu ağ da bunun harcında nəyində qalacaq? Sağında qalacaq, sağ tərəfi ağ olacaq. 4 də düzdür, 1, 2, 3, 4, bu da səndə hamısı variantı verir, B variantı. Deyim, məlumat okeanın dibindəki inci kimidir. Onu oradan
Çıxarmadıqca, istər inci olsun, istərsə də adi daş, fərq etməz. Məlumat okyanın dibindəki inci kimidir, onu oradan çıxarmadıqca, istər inci olsun, istər də adi daş, fərq etməz. Yəni, məlumatda olmazsan. Məlumatın ancaq istifadə olunduğu zaman dəyərli olmaz. Bəli, bəli, bəli. Məlumatın ancaq istifadə olması dəyərlidir, çünki bir incidir. Məlumat istifadə olunursa bir incidir. Deməli, A variantı düzgün cavabdır orada. 81. 81. Bütün yazıcılar kimi, mənim də məqsədim əsərlərimin daha çox oxunmasına, oxucularımın sayının artmasına nail olmaqdır. Lakin sırf məni oxusunlar deyə öz dəsti xəttimi dəyişdirə bilmərəm. Qoy yazdıqlarımı, məni qəbul edənlər mənimlə razılaşanlar oxusunlar. Altına xətt çəkilmiş sözlərlə yazıcı nəyə nəyi ifadə etmək istəyir? Yəni ki, altından xətt çəkilmiş hansıdır? Məni oxusunlar deyə öz dəsti xəttimi dəyişdirə bilmərəm. Oxucunun tələbinə görə yazmadığımını. Bəli, D variantı. Oxucunun tələbinə görə yazmadığını. Yəni oxucu oxusunlar deyə yox. Yəni oxucu məsələn deyirəm də dedektiv əsər istəyirsə o sırf ona görə istəmir. Yəni tələbinə görə yazmadığını. 82. Yenə sözün əvvəli olmalıdır. Daha da sonu olmalıdır. O bir sözün əvvəli olmalıdır. B variantında ərdı var. Onu dər kimi oxusa, dər kimi formaya salsaq daha doğrusu. Məstər sözü var. Dər, yaz sözü əmələ gəldi. Hər iki söz oxundusa deməli cavab B variantı. Həmçinin bu 83 də eynidir. A variantını deməli kar kimi buraya yazsaq. Kar kimi. Şikar sözü var. Karvan sözü var. Hər ikisini ödədirsə, deməli, cavab B variantıdır. A variantıdır. Digər sual, deməli, fiqurun ştirik xətləri boyunca qatlanması. Kağızın qatlanmasına bir sualdır. Deməli, ştiriklər boyunca bunu qatlamalıyam. Deməli, bu hissəni sağa qatlamalıyam. Bu hissəni də sola qatlamalıyam. Belə çıxır ki, oxlar mənə buradakı oxlar. Onu deyir. Deməli, sağa qatladıqda artıq səndə orada buradan xət olacaq. Yəni, o xət gələcək ora. Bu nöqtə var, abba. Bu nöqtə buradan gəlib birləşəcək. Həmçinin bunun yanından da bir dənə xət olacaq. Vəssalam. O birincini aşırdım. Yəni bu hissənin isim yoxdur. İndi sağ tərəfdəkini sola aşırsam, səndə artıq nöqtədən bu formada keçən bir xət olmalıdır və bu formada keçən bir xət olmalıdır. Həmçinin bunlar da belə birləşməlidir. Tam olmalıdır. Xət yoxdur. Və səndə artıq orada necə olacaq? Burada bir dənə xət qaldı bu xət. Bu xət də gəldi düşdü bura. Deməli ancaq burada tün qırmızı rənglə bunları deyək ki qaralayım. Bunlar mənim cavabımda olacaq. Baxın belə bir fiqur alacaq sonda. Belə bir fiqur. O da səndə hardan ödəyir görək. A variantı məsələn üstə gəl formalı bir şey olmalıdır. Burada da olmalıdır. Başqa. Burada biz səhv eləmişik. Üstə gəl formalı yox. Bu bura gələcək. Buradan xət artıq bax bu solda deyil. Solda olmayacaq. Sağında olacaq bunun. Bəli, bəli, bəli. Sağında olacaq. Və salam. Səndə artıq orada deməli, bax, burada olmayacaqdı bu. Getdi. Solda belə xət olmadı. Getdi. Solda belə xət olmadı. Getdi. Səndə artıq bir də nə qaldı burada? B variantda. Buradan belə xət var. Bu xət buradan gəlməlidir. Bu xət buradadır. Ortadan bir də düz xət gəlməlidir. Diaqonal kimi belə bir şey olmalıdır. Burada belə xət. Tam-tamına B variantı ödəyir. Digər sual. Fiqurun kvadrat tamamlayan hissəsini tap. Aha. Deməli, bu qırıq-qırıq xət var. Aha, baxın. Bu qırıq-qırıq xət hissə olan hissə tamamlasa, səndə kvadrat əmələ gəlir. Deməli, mənə bu formalı bir şey lazımdır. Bax, bu qırmızı ilə çəkdim ha. Bax, bu fiqur olmalıdır. Həmçinin bir də diqqətlə baxsaq, görərək ki, burada K-dır. Burada K ştirix. Yəni, üstündə bir xət. Onda səndə variantlarda diqqətli olmalıdır. Fırradı bir əngi. Baxın, B variantına baxsaq, bunu fırradı. Baxın, K ştirix gəlib yuxarı, K gəlib aşağı. Deməli, bunun tərsinə forması olmalıdır. Tərsinə forması da görürük ki, bu qırmızı ilə çəkdiyim hissə tam-tamına bu B variantı ilə üst-üstə düşürdü. Həmin fiqurdur. Tərsinə çevirib onu. Yəni, həmin hissədir. Bu da bəlkü suallardandır. Baxaq, 86. Deməli, D. B variantını deməli, var kimi oxusa, divar sözü əmələ gələcək. Divar.
Varlıq sözü də var. Onda səndə elə B variantı ödəyir. Anaqramı həll eləyin. Deməli, bu fayton sözüdür. A variantı fayton, C variantı araba, E variantı velisabet, B variantı motosiklet. Bunlar sürücüdür. Amma bu xizəkdir. Yəni bunları nə ilə sürürsə, deyək ki, fayton idarə olunur. İdarə olunur deyək ki, fayton belə deyək də nəqliyyatdır da əsas. Nəqliyyat vasitəsi kimi başa düşülə bilər fayton. Çünki at arabası deyək də, at arabası. Araba ilə arabadır və istibad da sürücü sürürsən, nəqliyyat vasitəsi də o da. Motosikldir. Amma xizəki artıq sən artıq belə deyək də sürüşmək üçün istifadə edirsən, ya bu nəqliyyat vasitəsi sayılmır. Olur sənə D variantı. Sonra 88 açıq sualdır və bağlantılar bölməsinə aiddir və sənə deyir ki, benzol sözünü tap orada. Benzol sözünü şifrələ. Yəni ki, rəqəmlər hansı uyğundur, onu tap cavabdır. İndi biz də tapaq görək hansı hərf hansı yerdə yerləşib. Bunu tapmaq üçün də bilmək lazımdır ki, hansı deyək hərfdən neçə xətt çıxıb. Görürük ki, biz burada yaxşı olar ki, bunları yazaq da bax. Bunlar 2 xətt çıxıb. Biri gedib 3 xəttiyə, biri 4 xəttiyə. 4 xəttiyə, 3 xəttiyə gedib üstünə yazıram. Bu gedib nəyə? 2 xəttiyə gedib, oldan söhbət gedir. Bir də gedib, bir dənə də 2 xəttiyə gedib və gedib, deməli, 3 xəttiyə və 4 xəttiyə. 3 xəttiyə və 4 xəttiyə gedib. El gedib 2 xəttiyə, 3 xəttiyə və 4 xəttiyə. N gedib, deməli, 3 xəttiyə, 4 xəttiyə və 4 xəttiyə. Z də gedib 4 xəttiyə və 4 xəttiyə. Bir dənə E qaldı, indi yazaq da. E də gedib 2 xətti, 3 xətti, 3 xətti və 4 xəttiyə. Hansı fərqlidir burada? Onsu da oxşar yoxdur burada. Deməli, hamısı tapmaq olur ki, bizə bu sualı verib. Deməli, 1. 1 də mən görürəm ki, gedib 4 xəttiyə. Baxın, bu sağ tərəfdəki 1-dən söhbət gedir. 1 gedib 6-ya, 2-yə. 6 4 xəttidir, bir də 4 xəttidir. 4 xəttidir, 4 xəttidir, 4 xəttidir, hansıdır burada ancaq? 4 xəttidir, 4 xəttidir, Z. Deməli, 1-in yerində Z olmalıymış. Z də gedib, indi onu bilmirəm hara gedib, qoy qalsın. Baxaq 5-ə. 5 də burada artıq nə olacaq? 2 dənə xətt çıxan ancaq səndə burada ancaq B qaldı da. Çünki 4, 4 idi, Z istifadə olundu. Səndə artıq 2 dənə olan B qalıb, onu 5, B, 5-ə bir dənə B yazdıq. Bu da artıq məlumdur da. B 4 xətti hansı 4 xətti O-ya gedib. Deməli A da burada 6 burada O imiş və artıq Z O-ya gedibsə bir dənə Y-yə gedmişdi. 2 də Y oldu. 5 B-dən O-ya gedibsə biri gedirdi elə. Deməli 4 L oldu. 4 L oldu. Və bir dənə hərf qaldı. Orada N qaldı. N da getdi 3-ə. Məsələn. Benzol şəklində arzılıq düzün deyir. Benzol da səndə B-dır. Bu da səndə nədir? Yəni, hansı rəqəmə düşüb? 5-ə. Yazırsan burada 5. Ey, səndə hansı rəqəm rəqəmin üstündə yazılıb? Hansı rəqəm üstündə yazılıb? 2-nin. Yazırsan burada 2. Lap oradan yazmayayım. Yuxarıdan yazım, görünsün. Benzolu soruşur. 5, 2. Sonra gəlir N hərfi. N hansı rəqəm üstündə? 3. Sonra gəlir Z hərfi. Z hərfi hansı rəqəm üstündə düşüb? 1-in. 1. Sonra O hərfi. 6-nın üstündə düşüb. 6. Məcbur L-dəki 4 olacaq. Yəni, cavabımız bu şəhirdə olacaq. 5, 2, 3, 1, 6, 4. Açıq sual idi. Digər sual da açıq sualdır, yəni bağlantılardır. Mümkün deyil, deyir. Hansının yerini tapmaq mümkün deyil. Yerini tapmaq mümkün deyil. İndi baxıram. L-dən 2 xət çıxıb. Geri gedib 4 xət çıxana, bir gedib 3 xət çıxana. Yəni, 3 xət çıxan, 4 xət çıxan. Sonra səndə L, Y. Gedib 2 xət çıxana, gedib 4 xət çıxana, bir də 3 xət çıxana. 3 xət çıxana, 4 xət çıxana. F gedib 3 xətt çıxan, 3 xətt çıxan, 3 xətt çıxan. F gedib 3 xətt çıxan, 3 xətt çıxan, 3 xətt. T gedib 3, 3, 4, 3, 3, 4. E gedib deməli 3, 3, 4. E gedib 3, 3, 4-ə. Səndə artıq A qaldı da bir dənə orada. A gedib deməli 2-yə, yəni A-dan gedib 2 xətt çıxana, bir də 3 xətt çıxana, 3 xətt çıxana, 3 xətt çıxana. A-dan gedib 3 xətt çıxana. Və salam. Buradan hansını tapmaq olar? Yəni, hansı fərqlidir? Səndə burada fərqli olan, daha da tapmaq mümkün deyil, deyir.
mümkün değilse, sen burada hansı iki tane oxşar variant arasında kalırsan. 3'den 4 bir tane yerdədir getdi. Bunlar da bir tane yerdədir. Bunlar da bir tane yerdədir. 234 da bir tane yerdədir. Sen de bakın bunların arasında kalırsan da sen. 334 burada da 334 burada da. Yani 3. Eynen T. Eynen T sende 3'dür. Bir de 5'tir. Sen cevabın olacak. Açıq sualın cevabı 3, 5. Digər sual. Deyir ki birinci sözün əvvəli olsun. Deməli burada necə olacaq? Bu sualda cavabı səhv verə bilər. Məncə Y variantı göstərir. Bu sualın cavabı məncə səhv verə bilər. Bir dəqiqə, bir dəqiqə. Ehtim. A variantı yoxlasaq. Rassama düz gəlmir A variantı. Ram. Ehtiram. Ramama söz yoxdur. Ehti. Etibar olar ya bəlkə. Ehtibar yoxdur axı. Ehtiyac. Yacama sözü də yoxdur. Bu Y variantının nə səbəbindən? Ehti. İhtişam sözü yoxdur. İhtişam. İhtimaş. Şam sözündən ümumiyyətlə burada şam yada bilərsən. Şam yarada bilərsən həmin sözdən. Şamama olacaq. Maşama söz yoxdur. Onsuz da maş olamaz. Şam artıq burada neyini bilərsən? Başqa variant yoxdur. Şam maş. İhtişam. Neyse bu mənə qaranlıq qaldı. 90-cı sual. İhtişam sözü. Yəqin ki var. İhtişam. 91. 91'de bize yine deyir ki, ox istiqamətində fırlatdıqda əmələ gələn variantı seç deyir. Demək, necə olacaq? Buradan, eğer bunu sən ox istiqamətində fırlatırsanız da belə bir şey olmalıdır. Digərində fırladırsansa, sən de artık belə bir şey olmalı. Aa, yox. Mən orada səhv elədim. Sən onu artık belə, onsuz bu özü belədir. Yəni onu fırladdıqda artık belə olacaq. Bak, buradan. Bak, bu belə bir şey olacaq. Belə bir şey. Sən de bu artık özünün əksini tapır C-də. Öz əksini C-də tapıb da bu formada eləyək ki, kağız ancaq D-dədir. 92. Ya, buna aid eləmişdi ya. Növbəti tezdan sadəcə qarşımıza çıxdı da. İndi biz bu fiquru, birinci fiquru çəkirəm ikincinin üstünə. Ortadan bura xətt olmalıdır. Və buradan bura xətt olmalıdır. Buradan bura xətt olmalıdır. Həmçinin buradan bura xətt olmalıdır. Məsələn, birinci fiquruna işim yoxdur. Götürəm bu iki fiquru, çəkdiyim ümumi fiquru. Çəkirəm indi cavaba. Cavabda görürəm ki, ortadan xətt olmalı idi. Və buradan bura bu birləşməli idi. Və istəyirəm, ortadan xətt olmalı idi. Buradan bura bu birləşməli idi. Buradan da bura bu birləşməli idi. Məncə bitir. Bitmir bir dəqiqə. Buradan burada bir dənə xətt qalır. Və səhv indi bitir. Deməli, buradan bura nə çəkmişəmsə qırmızı ilə cavabda olmalıdır. Tündləşdirirəm tam görünsün. Tündləşdirirəm bu hissəni. Və bu formalı fiqur cavabda olmalıdır. Sən də görürsən ki, burada cavabı ödəyən elə C variantı bizə baxır. C variantı tam-tamına eyni fiqurdur. Bu 93 də eyni tip sualdır. Deməli, neyniyək? İkincini birincinin üstünə çəkirəm bu dəfə. Deməli, buradan bura tam bir dənə düz xətt olmalıdır. Aha. Və ortadan buradan bura xətt gəlməlidir. Və buradan bura bu birləşməlidir. Bir də buradan bura bu birləşməlidir. Çəkdim. İkinci işim yoxdur. Sonra götürürəm bunu. Aldığım fiquru. Cavabı çəkirəm. Cavabda deyir ki, buradan bura xətt olmalıdır. Tam buradan bura xətt olmalıdır.
Ve böyle bir şey olmalıdır. Üçüncü safha sonunda böyle bir şey. Yani, biraz çabuk çektim. Biraz onu düzeldim. Bu formalı bir şey olmalıdır. Bakın böyle bir şey. Aha. Bu formalı figür sende artık burada nedir? Hansı varyanttadır? Bu kırmızı olan sahası var ya C'de, Y'de. Y var ya. İki tane kvadrat yan yana şöyle bu. Y'de. 94. 94 meseledir. Yaş meselesi asıl sual verip. Asim Elgün'den 13 yaş büyüktür. Onu böyle sürekli A beraber değil. E üstte gel 13. 13 yaş büyüktür. Asim 3 yıl evvel. Elgün 2 yıl sonra anadan olsaydı. Burada ise anadan olsaydı söylediğinde öyle bir şey. Evvele kaydırırsan senin yaşın büyür. Onda bile sıkıntı tersine olacak. Asim'in yaşı Elgün'ün yaşından 3 defa çok olardı deyir. Demek bizim ikinci tenliği böyle olacak. 3 yıl evvel diye ki Anadolu olursa Asim'in üstüne 3 kere ve Asim'in yaşı Elgün'ün yaşından 3 defa çok olursa Elgün'ün yaşını 3'e vuracağım. 3 vurulsun Elgün de neyse il sonra. Elgün de 2 yıl sonra deyir. Elgin'den 2 yıl çıkıram. Yani kişileceği bunun yaşı sonra değilse. Ona bile sıkır ki benden kimi soruşur? Asim'in neçe yaşı var? Ben de bilirim ki buradan Asim beraber değil. Asim beraberdir. 3 tane çıkılsın 6 bir tane 3'ü getireyim oraya çıkılsın 3 çıkılsın 9. Ben de bu aparım koyarım 3 e çıkılsın 9'u Asim'in yerine. Bakın burada koyarım 3 e. 3 e çıkılsın 9. Asim'i sileceğim. Sen de artık burada tenli E'den ibaret de bir metro terliği alınır. E'ni buradan sileceğim. 3 E'den 1, 2, 1 E'den de 2 E kalır. Beraberdir. 9 menfi ataba bu 13'in yanına 22 eliyir. E de görünür ki buradan 22'nin 2'ye bölündü 11. Ne? Elgün. Elgün 11 ise hele burada birinci de yerine koysak 11. Asim Elgün'ün üstünde 13 yaş böyle. Elgün'den. 11 o da 13 sende 24. Yani açık soğan cevabı edecek 24. 99, 90, 5, 4. sualdı. Bu sualda evvelki suallardan yine. Demek biz de burada ne verip? İkincini birincinin üstüne çeksek. İkincinin birincinin üstüne çeksek. Görürsen hemen o nokta bu iki tane nokta bu noktada yakın ki. Demin de onda böyle çıkır ki ben de burada bundan bu üst üste düşür. Bu da bundan üst üste düşür. Sen de artık orada ne baş verir. Artık böyle bir şey yaranır da orada. Böyle figür yaranır. So, ikinciyle işim yoktu. İndi hemen o figürü de üçüncü de burada çekmeliyik. Deməli oradan buradan buraya can xət olmalıdır. Variantlara baksaq görər ki oradan bir tane düz xət olmalıydı. Deməli bu həmin o iki tane nöqtə deyilmiş. Məncə. Bu figür deməli həmin o bu düz xətt gəlib bura düşübmüş. Gəlib bura düşübmüş. Onda belə çıxır ki səndə artıq burada bu üst üstə düşən budur. Və bunun ucu hissəsindən də elə belə bir figür olmalıdır. Təxmin olaraq bax belə bir figür olmalıdır. Aha, onda səndə belə bir düz xətt əmələ gəldi. İndi bu figürü sən bura çəkməyə çalışacaqsan.
Onda belə çıxır ki, səndə artıq burada bura birləşməlidir. Və belə bir fiqur birləşməlidir burada. Düz xətt olmalıdır. Çünki 3 dənə nöqtə. Aha. Səndə artıq burada bu düz gəlmədi. Yəqin ki, mən onu səhv çəkmişəm. Çünki bu ümumiyyətlə düz gəlmədi. Bir dəqiqə özür istəyin. Burada deməli bu hissə, bu hissədir də məncə. Birincidən düz çəkmişdim. Əslində sadəcə bu. Onda bu hissə bu hissə gəlir. Buradan çəkiblər onda. Aha. Belə çıxır ki, belə xətt olacaq. Aha. Deməli, qara nöqtə o həmin qara nöqtəymiş. Belə çıxır ki, bununla bu birləşəcək. Bununla da bu birləşəcək. İnşallah ki, bu düz olar. Çünki ancaq bu formada ola bilər də bu. Variantlara görə deyirəm. Sadəcə burada indi. Aha, bunu çəkdik bu heç. İkinci nə işim yox. İndi bunu çəksək. Ortadan bir düz xətt olmalıdır. Və bura gələn bir şey olmalıdır belə. Bunun bu xətti olmalıdır. Və bunun bu xətti olmalıdır. Bunun da bu xətti olmalıdır. Səndə artıq aşağısı bunların birləşməli idi. Bir də orada səndə artıq başqa bir şey qalmadı da səndə orada. Eyni fiqur. Başqa bir şey qalmadı. İndi bu qırmızı ilə sonda çəkdiyimiz hissə cavablarda olmalıdır. Bu qırmızı ilə çəkdiyimiz hissə bizdə A variantını tam-tamına ödəyir. 96 yenə eyni tip sualdandır. Birincini çəkirəm ikincinin üstünə. Deməli buradan bura qədər xətt olmalıdır. Bunu da birləşməlidir. Diaqonal. Buradan bura xətt olmalıdır. Diaqonal tam birləşməlidir. Başqa bitdi. Birinci nə işim yox. İndi bunu çəkməliyəm bunun üstündə cavabın. Səndə buradan bura xətt. Orta tamamlanmalı idi. Bu da tamamlanmalı idi. Səndə nə etməlidir bu? Bunu burada birləşdirməlidir. Hətta buradan bura bir xətt çəkməlidir. Başqa bir də buradan bura xətt çəkməlidir. Başqa da bitdi. Səndə artıq bu tünd olan qırmızı hissə cavabda olmalıdır. Tünd olan qırmızı hissə səndə cavabda olmalıdır. Bu da D variantı bizə baxır. Görək nə deyir. Ödəyir tam-tamına. Tam-tamına o qırmızı olan hissə D variantındadır. 96 idi. 97. Bu da eyni tip sualdandır. Demək, neyini burada? Birincini çəkək ikincinin üstündən. Birincini çəksək, səndə burada tam-tamına ortadan xətt olmalıdır belə. Sileyim biraz pis çəkdim. Tam-tamına buradan xətt olmalıdır. Bir də buradan bu diaqonal xətti gəlməlidir. Buradan bu diaqonal xətti gəlməlidir. Bir də ortadan keçən xətt olmalıdır. Yəni necə? Bu hissə ilə o birisi digər ucu birləşdirməlidir. Bax, belə bir şey olmalıdır. Buradan keçən bir-bir xətt olmalıdır. Vəssalam. Birinci nə işimiz yoxdur. İndi bu çəkdiyimiz fiquru burada çəksək ortadan xətt olmalıdır. Sonra bununla bu birləşir burada formada. Burası birləşir yuxarısı. Bunda aşağısı birləşir. Və bu da burada birləşir belə. Buradan da bura xətt olmalıdır. Artıq məncə başqa bir şey nəzərimə çatmadı. İndi səndə burada artıq qırmızı ilə çəkdiyimiz hissə
Sən də artıq cavabda olmalıdır. Cavabda. Qırmızıdan çəkdiyimiz isə bizdə cavabda görək hansı ödəyir. Deməli, rong da ortadan xəttdir. Bir də yuxarı aşağı sağa sola baxan xəttlər səndə ancaq C variantı diqqətlə baxsaz görərsən ki, ödəyir. 98. Məsələ deyir. Povest kitabın 387-387-ci səhifəsindən başlayır. Onun sonuncu səhifəsi həmin rəqəmlərdən başqa ardıcılıq düzəldilmiş. Yəni ki, bu rəqəmlərdən istifadə edirsən, sonuncu rəqəmi tapırsan, minimum neçə səhifədən ibarət ola bilər? Minimum neçə səhifədən ibarət ola bilər? Onda sən artıq burada nə edirsən? Yəni, sonuncu səhifəni elə götür ki, 380 səhifədən başlayırsa 387-ci səhifədə 387-ni çıx və kitabın səhifəsini tap. Orada ən az tap. Onda sən belə elə də 387 ədədindən elə ədəd düzəlt ki, rəqəmlə başqa ardıcılıqla düzəlmiş səhifə bitərsə. Həmin rəqəm başqa ardıcılıqla. Yəni 387-dən sən ancaq necə ala bilərsən? 387-dir. 388-in yerini dəyişirsən, 837 eləyər. Və yaxud da belə eləyə bilərsən də 378 eləyə bilərsən. Dəyişə bilərsən. Amma ki, 378-dən artıq 387-ni çıxa bilməzsən. Sonuncu səhifə ola bilməz bu. Sonra sən artıq orada 387-nin özü də olan məsələ təbii ki. Sən artıq orada nə edə bilərsən? 738 də eləyə bilərsən. 738-də. 783 də eləyə bilərsən. Və bu 837-də 873 də eləyə bilərsən. İndi sən gör burada... Sən axı ədədə, sonuncu ədədə kitaba, sonuncu səhifəsində böyük verirsən axı, fərq də böyüyəcək. Deməli, 800-lər deyil. 800-lər deyil. İndi 783 böyüdü. 783 böyüdü, yoxsa 738, 783. Deməli, böyülər sil. 738 imiş bizim ədəd. Deməli, 738-dən sən 387-ni çıxsan, sənə tam-tamına nəyi verəcək? Minimum səhifəni. Burada sən deyəcək 1... bu da deyəcək səndə deməli 3-dən 13-dən 5 burada da 6 qaldı 3 351 tapdım. Yəni açıq sual deyil cavab edəcək 351 mənə görə. Siz də nəyə bildirərsiniz? 351 tapdım bu sualın cavabını. Digər sual. 99 sürət məsələsidir. Sürətləri birinin 100, yəni 82 qatarın uzunluqları müvafiq olaraq 100 metr, 120 metrdir. Qatarlar qarşılaşdıqdan neçə saniyə sonra bir-birindən aralanmış olar. Deməli, qarşı-qarşıya gəliblər. Qarşılaşdıq, qarşı-qarşıya. Aha. Uzunluqları verib. Sürəti verib. Deməli, zaman lazım. Neçə saniyə sonra bir-birindən aralanmış. Deməli, birinin sürəti 100-dür. Və 100 sürəti olanın da müvafiq olaraq uzunluğu 100 metrdir. Əgər 100 metrdirsə, onun zamanı neçədir? Yəni ki, məsafə 100 metr, sürət sənə 100, T verir bir dənə. T-dən tapırsan sən buradan ki, T1-dir. T1-dir və digər üçün 80-dir, bir də 120-dir. Yəni ki, 120 məsafədir 80 sürəti ilə T zamanında. Səndə artıq ikinci T burada olacaq, T1 deyək də bunlara. T1, bu T2. T2 səndə artıq burada olacaq nə? Bu 20-yi xisara barsan 4 qalacaq, 20-yi 3 qalacaq. Səndə artıq burada olacaq 3/4. 3 bölünsün 4. 3 bölünsün 4. Yəni, lap belə eləyək, lap sadə eləyək bunu. Deməli, məsafə nədir? Məsafə bizdə 100-dür, 120-dir. Eləyəcək səndə 220. 220. Bərabərdir. Özdə bir dəqiqə. 220 səndə artıq bu metr, bu kilometr saatdir ya. İndi onu çevirmə aparacaqsan. 220. Bərabərdir səndə qarşı-qarşıyadırsa, deyir qarşı-qarşıyadır. Onda 180-lə, daha doğrusu 80-lə 100-ü toplayacaqsan. 80 ilə 100-ü toplayacaqdan sürətlər toplanır, vurulur zamana. Zaman da buradan tapılır ki, 220 bölünsün 180. Nə? Kilometr böl saat. Ona görə sən onu metr böl saniyə ilə ifadə edəsən, 1000, 1 kilometr 1000 metrdir. 1 saatdakı 3600 saniyədir. Neçə saniyə soruq bizdən? Deməli, artıq sən burada ne edirsən? 3600 saniyə bölünsün 1000-ə də vuracaqsan onu axırda. Onda sən burada belə edəcəksən də,
183-600 gedəcək. Deməli qalacaq orada 20, səhv edəmirəmsə. 20. 20. 20-nin belə eləyək də. 20-dən bir də 220-dən 2-dən 0 ataq, 1000-dən də 2-dən 0 ataq, 10 qalsın. 2-ni 22-yə vuranda sən deyəcək 44, aşağıda məxrəcdə 10 qalıb axı. Bu da sən deyəcək neçə? Yəni 44-ü 10-a böləndə 4.4. Bəs salam. Neçə saniyədən sonra 4.4. Yəni 99-cu testin cavabı olacaq 4.4 saniyədən sonra. 100-cü sual və axırıncı sualdır. Çünki 100-ə qədər baxaq, bəs eləyər. 100-cü sual bizə deyir ki, ipin bir yarısını 8, digər yarısını 5 bərabər parçaya bölürlər. Yəni belə çıxır ki, biri x bölü 8 olur, biri də olur x bölünsün 5. Və uzun parça ilə qısa parçanın fərqi 12 olur. Bu ipin uzunluğu neçə santimetrdir? Deməli, uzun parça burada hər halda məxrəcləri müqayisə eləyəndə, məxrəci böyük, kiçik olan böyükdür. Yəni, x bölü 5 böyükdür burada. Uzun parça x bölü 5-dir. X bölü 5 çıxılsın x bölü 8. Bu fərq deyir 12 olsun. 12-yə bərabər edir. Vəssalam. X də burada nə edilmiş ki, bir parçanın uzunluğu? X tapırıq. Demək, burada nə edirik də? 8-lə 5-i orta məxrəc biz tapırıq. 40-dır. 40-da, deməli, 40-da. 5-ə bölən 8, 40-da 3x. 40-da 3x bərabərdir 12-yə. 3-dən 12-ni ixtisara paraya bilərik. Burada 4 qalır. X də buradan bərabərdir. Demək, nəyə? 4 vur 60. 4 vur 40-a. Eləyirsən də 160. Sən tələsmirsən. Sən tələsmirsən. X burada parçanın uzunluğu deyildi. Çünki parçanın yarısını 8 hissəyə bölüb bu. Aha, yarısını. Onda sən aldığın cavabı vur 2-yə. 160 yox, 320. Yəni testin düzgün cavabı olacaq 100-cü sualda açıq sual idi. 320. Vəssalam. 100-ə qədər baxdıq. Diqqətinizə görə minnətdaram.